Salam. Bugün MHM Miqə giriş kitabından adi və onluq kəsrlər bölməsinin 63-cü sualının izahına baxacağıq. Sualda deyilir ki, eyni gücə malik olan 5 nasos birlikdə hovuzu 8 saata doldura bilir. Hər 3 saatdan bir nasos işini dayandırarsa, ilk 9 saatın tamamında hovuzun hansı hissəsi boş qalar? Tutaq ki, bir nasos bir saata havuza 20 ton su doldurur. Onda 5 nasos bir saata 5 vur 20 yani 100 ton su doldurar. Bir saata 5 nasos 100 ton doldurursa 8 saata 100 vurulsun 8 yani 800 ton su doldurar. Onda belə çıxır ki, hovuzun tutumu 800 tondur. Deyir ki, hər 3 saatdan bir nasos işini dayandırarsa ilk 9 saatın tamamında. Deməli, biz 9-u 3-ə bölək. Niyə? Çünki 3 saatdan bir nasos işini dayandırır deyə görə 9-un içində 3 saat neçədə yerləşir? Deməli, tutaq ki, bu hovuzdur. 3 hissəyə böldüm. İlk 3 saat, sonrakı 3 saat və sonrakı 3 saat. Deməli, birinci 3 saatda 5 nasosun 5-i də hovuzu dolduracaq. Deməli, onda 5 vurulsun 20, 1 saata 20 ton su doldurduğuna görə 5 nasos 1 saata 5 vur 20, 3 saata isə vurulsun 3, yəni 300 ton su dolduracaq. Artıq növbəti 3 saatda bir nasos işini dayandırır deyə 4 nasos olacaq. Bu zaman 4-ü vuracağıq 20-yə və zaman da 3 olduğuna görə 3-ə vuracağıq. Olacaq 240 ton. Növbəti 3 saatda isə bir nasos da işini dayandırdığına görə 3 nasos qalacaq. 1 saata 20 ton vurursa, deməli 3-ü 20-yə vuracam və 3 saata dediyinə görə 3-ə vuracam. Olacaq 180 ton. Deməli, onda hovuza 180, üstə gəl 240, üstə gəl 300, yəni 720 ton su dolar. Onda boş qalan hissə hovuzun tutumu 800 ton olduğuna görə çıxılsın 720, 800 çıxılsın 720, 80 ton olar. Biz bilirik ki, A-B'nin hansı hissəsidir deyəndə A-nı B-yə bölürdük. Onda boş hissəni tapmaq üçün 80-i böləcəm 800-ə. Cavab olacaq, onda bir hissə. Yəni, cavabımız B variantı olacaq. Sağ olun.